Necə təzərifdir? Sən... Mənlə gəzmək istəyirsən? Saraydan çıxaq, gəzək dünyanı. Mənə inanmırsan? Qorxulu deyil. Mənə inanırsan? Hə? Əlini ver mənə Çıxaq biz göylərə Ulduzların üstündə Gəzək səmanı seyredək Quş kimi gəl uçaq Gör nə gözəldir dünya Sehirli xalça ilə birgə Gəl quraq ülya səninlə mən Gəzək dünyanın hər yerini Hər zaman əl-ələ İnan mənə Nə yaxşı ki varsan Səninlə mən Elə bil ki yuxudayam Oradan oyanmayın Qocalmayın Gəncgən zövq alaq bu həyatda Nə qədər möcüzə gördün sən Gəl irəli gedək Uçaraq oradan keçək Sehirli aləmə bir Gedək sevgini seçək Səninlə mən Bax mənim gözümə Buna qaya bənzəysən ki İnan bu sözümə Sənlə mən Hər yana gözədir Gözək dünyanın hər yerini Hər zaman hələ İnan mənə Nə yaxşı ki varsan əzizim Sənlə mən Xoşbəxtik biz Gidir kədər Gidir qahar Açılırsa